Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Vel akibetu lil muttakin. Ve salatu ve selamu ala seyyidina ve nebiyyina. Ve şefi'i zunubina Ebul Gasım el-Mustafa Muhammed sallallahu aleyhi ve alihi ve sellem. Ve ala ahli beytihi t-tayyibin, t-tahirin, t-masumin, t-muntecebin. Siyyema bakiyyetillah fil aradin, ruhi ve ervahi alemin ve turabihi meqdemihi l-fida. Salam əziz və dəyərli izləyicilərimiz, sizi bu mübarək Ramazan ayında xoş gördük. Allah etdiyiniz ibadətləri, tutduğu orucları ali dərəcədə qəbul etsin. İnşallah bu günləri qısa da olsa Ramazan ayının orucluğun fəlsəfəsi və hikməti haqqında danışmaq istəyirik. Qur'an-ı Kerim bu hikməti açıqlamaq üçün Bəqərə surəsinin 183-cü ayəsində buyurur ki, Ya eyyuhallazina amanu kutiba alaykumus siyam kama kutiba alallazina min qablikum la'allakum tattaqun. Ey iman gətirənlər, sizə oruc vacib oldu. Necə ki sizdən əvvəlkilərə də vacib olmuşdu. Bəlkə bunun vasitəsilə təqvaya yetişəsiniz, təqvalı olasınız. Bütün ibadətlər, bütün itaətlər Allahın əmr elədiyi hər bir iş təqvaya xidmət edir. Namazın, orucun, xumusun, zəkatın hər birinin başında təqvaya yetişmək dayanır. Hər bir işin sonu təqva olmalıdır. Oruc insanın əlindən tutur və təqvaya çatdırır. Bir sıra yoxlar, bir sıra qadağalar insanı özü ilə mübarizəyə hazırlayır. Orucluq yeganə ibadətdir ki, yalnız yoxlar var. Eləmə, etmə. Bütün ibadətlər et deyə başlanır, amma oruc etmə deyə başlanır. Allah bizə yox deməyi öyrətmək istəyir. Nəfsimizə, istəklərimizə, nəfsi duyuqlarımıza yox deməyi öyrətmək istəyir. Qur'an-ı Kerimdə Bəqərə surəsinin Allah əvvəlində buyurur ki, Əlif, la, mim, zalikəl kitabu la raybə fih, hudəllil muttəqin. Bu elə bir kitabdır ki, onda şək şübhə yoxdur. O yalnız Təqvalıları hidayət edir. Təqvalı insanlar iki qisimdir. Biri umumi insanlardır, biri xüsusi insanlar. Xüsusi insanlar məlumdur, möminlər. Möminlər təqvalıdırlar. Əhl-i beyt, onlar təqvalıdırlar. Peyğəmbərlər təqvalıdırlar. Amma umumi insanlar təqvəyə çata bilirlər. Hətta namaz qılmasalar da belə, oruç tutmasalar da belə. Umumi təqva nədir? Umumi təqva odur ki, insan özünə yox deyir. Allah Quranda demək istəyir ki, özünə yox deyə bilən insanlara Qur'an-ı Kerim həqiqət yolun, haqq yolun göstərə bilər. Bir insan başlı başına buraxılıbsa, bütün nəfsi istəklərinə hə deyirsə, Quran onu islah edə bilməyəcək. Çünki insanın o islah olma qabiliyyəti artıq əlindən çıxıb. Quran yalnız özünə yox deyə bilənləri, günaha yox deyə bilənləri hidayət edə bilər. Küçəylə gedirsən, gözün nəyəsə sataşır, özrə yox denən, baxma. Oturubsan bir süfrədə, haram var, əl uzatma. Dostların oturub, qardaşların oturub, qeybət edirlər, yalan danışırlar, sən danışma. Bu halda Qur'an-ı Kerim və Allahın özü səni hidayət edir. Orucluğun fəlsəfəsi budur ki, insana yox deməyi öyrətsin. Yox demək. Bir sıra işlərə yox denən, 11 ay etdiyin işlər, yediyin yemək, içməklər, bunlara yox deyin. Niyə yox deyim ilahi? Mən səni tanıyıram, sən özünə yox deməsən, məndən uzaqlaşacaqsan. Məndən uzaqlaşacaqsan. Orucun başlıca səbəbi, başlıca məqsədi insanın özünü islah etməsidir. Hər bir ibadət buna xidmət edir, hər bir iş buna xidmət edir. Peyğəmbərin etdiyi bütün işlərin əvvəli ya təqva üçün müqəddimədir, ya Peyğəmbərin gördüyü işin nəticəsi təqvanın nəticəsidir. Peyğəmbərin bütün işləri təqvaya çatmaq üçündür. İnsanları saflaşdırmaq üçündür. İnsanları düzgün tərbiyə eləməkdir. Orucun da işi budur. İnsanın istəklərinin dərinliyinə varır. Və oradan sənə yox sözü deyir. Yox deməyi sənə öyrədir. 11 ay hə, bir ay yox denən.
Niyə bir ay yox deyirəm ilahi? 11 ay da yox deyə biləsən günahlara. 11 ayda nəfsi istəklərə yox deyə biləsən, Allaha hə deyəsən. Orucluğun dadı, ləzzəti bundadır ki, sən Allaha hə deyəsən. Keyfi bundadır. Səhər-səhər durursan Allaha görə. Həyatın gərək bəzənə, düzənə, təşsə Allaha görə. Onda insan təqvaya yetişə bilər. Təqva bunda insan üçün baş verə bilər. Bəziləri elə cuman edirlər ki, orucluq çətindir. Sübh azanından şam azanına qədər yemirsən, içmirsən. Acılıq gəlir, susuzluq gəlir, taqət olmur, baş ağrısı olur, yorğun olursan. Deyirlər ki, oruc çətindir. Ona görə tutmuruq, mən dözə bilmirəm. Allahın öz məntiqinə görə, Allahın qurduğu iş çox asandır, nəinki çətindir. Allah bizim üçün asancılıq istəyir. Allah istəmir biz çətinə düşək. Yuridullah bikumul yusra vəla yuridu bikumul usr. Allah sizin üçün asancılıq istəyir. Çətinlik istəmir. Çox maraqlıdır. Bu ayə Ramazan ayına aid olan ayələrin içində gəlib. Deməli, orucluğun həqiqəti asancılıqdan ibarətdir. Bir sıra çətinliklərə dözməlisən ki, bu dözdüyün çətinliklərdən ülvi bir eşq, ülvi bir ləzzət sənə təqdim olunsun. Biri gedir bir yerdə işləyir, yorğun, daş atır, yer qazır, axırda ona pul verirlər. O pulu alanda şad olur, sevinir, o çəkdiyi əziyyəti unudur. İnsan həyatda belədir, bir sıra əziyyətlərə, əgər əziyyət demək olarsa ona, qatlanmalıdır ki, həqiqi ləzzətə çata bilsin. Amma bu səhv sözdür ki, bizə deyərlər, dünyada əziyyət çəkin, sonra kef eləyəcək üçün cənnətdir. Mömin dünyada da kef eləməlidir, ahirətdə də kef eləməlidir. Amma çətinlik nə zaman olur? O zaman Allah səni yoxlamaq istəyir. İmtihan eləmək istəyəndə qarşıva çətinlik çıxardır. Səni yoxlamaq istəyir. Görün, nə qədər sabit qədəmdir, nə qədər sözünün əridir, nə qədər bacarsan Allah üçün yaşamağı. Əyğva daş dəyir, Allah münasibəti bilmək istəyir. Biri sənin üstünə nəsə atır, biri səni təhqir edir, biri səni söyür, biri sənin haqqında pis-pis danışır. Allah sənin münasibəti öyrənmək istəyir ki, sənin münasibətin necə olacaq? Orculuq bizə bunu öyrədir. Biz Allahdan başqa hər şeyə yox deyək və Allaha doğru hərəkət edək. Allahsız olan hər bir həyat ləzzətsizdir, putdur. Bəzənsə Allahla yaşayanda bəzi insanlar elə yaşayırlar. İnsanların yaşayışını zəhər edirlər. Oruç tutur, evdə üzr istəyirəm, ailəni söyür, təhqir edir. Acdığın əsəbi gəlir, dostun acılayır. Həyat yoldaşını acılayır, atasına sərt cavab verir. Belə olanda dinin tam mahiyyəti aradan gedir. Din həyata gəlib, dünyaya gəlib ki, sənə ləzzət bəxş eləsin. Niyə sən orucdan ləzzət almışsan? Nə problemin var? Nə olub sənə? Bunların hamısının qaynağı Allahın kəlmələrin, Allahın sözlərin düz başa düşməməkdir. Oruc bizə Allahı başa salır, Allahı təqdim edir. Allaha izah eləmək istəyir. Allaha görə yaşa. Bir ay Allaha görə yaşaysan, anca yoxlar. Özvə yox deyirsən, yalnız və yalnız yox. Bu yoxlar səni Allaha çatdırmalıdır. 11 ayda da özvə yox deməlisən. 11 ayda da özvə yox deməlisən. Belə olsa həyatın təqvi ilə dolar, təqvalaşar. Ləəlləkum təttəqun. Oruç tutsuz, bəlkə təqvalı olarsınız, bəlkə imana yetişərsiniz, bəlkə təqvalı olarsınız. Hər bir ibadətin xidmət etdiyi iş təqvadır. Allaha an verirəm, İzzət-i Cəlalına bizə təqvalı olmağı, Allahın kəlmələrinə, Allahın sözlərinə iman gətirib, ona düzgün şəkildə riayət eləməyi nəsib eləsin.
Her birinizi Allah'a tapşırıram. Allah'ın amanında kalın. Esselamu aleyküm ve rahmetullahi ve berekatuh.